Son vaxtlar ölkədə quşçuluq təsərrüfatlarına maraq xeyli artıb. Bunlardan biri də bildirçin təsərrüfatıdır. Cənub bölgəsində bu sahə ilə məşğul olan iri quşçuluq müəssisələri olmasa da, bəzi fermerlər kiçik təsərrüfatlarda bildirçin bəsləyirlər. Bildirçin bəslənilməsi gəlirli sahə olduğundan son vaxtlar təsərrüfatlarda bu sahə ilə məşğul olanların sayı artıb. Lənkəranlı fermer Rauf Mahmudov da belə təsərrüfat sahiblərindəndir. Onun təsərrüfatında hazırda 100-dən çox bildirçin var. Hər 5 gündən bir bunun yumurtasını biz inkubator aparatına yığırıq. 14-15 günə yumurtadan 200-300 bildirçin bağları çıxır. 45 günə yetişir və kəsilmək halına gəlir. Və 50 günə, 55 günə yumurtaya düşür. Əgər 100 baş bildirçin saxlasa, gündə 90-95 yumurta almaq olur. Rauf Mahmudovun sözlərinə görə bildirçin yumurtasının tərkibində olan müxtəlif maddələr A, B1, B2 vitamini toyuq yumurtasında olan vitaminlərdən daha çoxdur. Bununla yanaşı bildirçin ətinin də insan üçün faydaları olduqca böyükdür. Bildirçin yumurtasının faydası ürək damar sistemin xəstəliklər üçün, böyrəkdə daşların əritməsi üçün, kiçik uşaqlarda əqli qabiliyyəti artırmaq üçün. Yavaş-yavaş cəmiyyət bu bildirçinin ətini, bildirçin yumurtasının faydalarından ayrılıblar. Keçən ilkiyə nisbətən ücret soruşanlar çoxdur. Diri çəkisi təxminən 200 qram olan bildirçin yumurtası 15-20 qəpik, özü isə 2 manat alıcılara təklif olunur. Bildirçinin qidalanmasına gəlincə, əsasən təbii, minerallarla zəngin qidalardan istifadə olunur. Qidalı yemlə yedizdiririk və şüyükdən, keşnişdən, cəfərdən istifadə edirik. Bunlar böyüdükcə bunların dadı, ətləri, dad dolu və tələbatları da yaxşı olur. Yerlərini də vaxtında təmizləyirik. Bildirçinlər çöl quşları olduğu üçün bir çox xəstəliklərə davamlıdır. Ona görə də onların peyvənd edilməsinə ehtiyac qalmır. Amma bununla belə baytar mütəxəssislər bütün quşçuluq təsərrüfatını daim nəzarətdə saxlayır. Buna görə də onların peyvənd edilməsinə ehtiyac qalmır. Mütəmadi olaraq Baytarlıq İdarəsi və Aqrar Xidmətlər Agentliyinin əməkdaşları tərəfindən quş qribi xəstəliyinə qarşı nümunələr götürülür və Respublika laboratoriyasına müayinə üçün göndərilir. Bugünə qədər quşlar arasında aparılan analizlər nəticəsində quş qribi xəstəliyi aşkar olunmamışdır. Bildirçin ətinə və yumurtasına tələbat artarsa, fermer təsərrüfatını daha da genişləndirmək iqtidarındadır.